Könüllü yazılmağa gedəndə dedi ki, bəs ailəyə gedəm səfərbərliyə yazılmağa, evdəkilərə demədən narahat olacaqlar, ya qoymayacaqlar. Mən onda sevindim və dedim, nə yaxşı gedirsən də sən ora yazılmağa. Ayın 28-i işdən gəlirdik biz, axşam saat 8 olardı, zəng gəldi ki, mənə zəng gəldi ki, bəs Səbuhi hardadır? Dedim ki, burada işlərdir də, dedi, ata kimlə danışsan, dedim, bankomatdan zəng eləyiblər, çağırışla əlaqədar. Məni çağırırlar, tez sevinəcək. Dedim, tez məni yolda qoydu, qaçdı, gəldi evə. Tez mən oradan küçədən evə gələnə qədər gəldim ki, bu hazırdır, çıxır. Bəs gözdə taraf yola salaq belə elə, dedi, yox, yox, ata. Komendant saat vaxtı idi, hə, dedi ki, yox, ata, lazım deyil. Məni çağırıblar, mən sevinəcəyi, o qədər sevinirdi ki, bunu çağırıblar. Məni uzaqlardı qapının ağzında. Qatı dedi ki, bıçaqlar dedi, ana, demək ki, arzuna çatasan, nişanlıma deyərsən ki, mən ona haqqımı halal edirəm, geçsin, xoşbəxt olsun, ailə qursun, xoşbəxt olsun deyəndə mən dondum, başa düşdüm ki, bu nə demək istəyir, bir də bıçaqladı mən, dedi, arzuna çatasan, dedim, Allahın zanına verirəm sən, get, sağ salamat qayıt. Bu qapıdan çıxdı, qonşular, bütün məhlə bunu yola saldı, mən qayıtdım, oturdum, bacısı ilə də görüşmədi. Qaçırdıq, bir də yoldan qayıdıq, gəldi, bacısını qucaqladı. O qədər həyəcanlı idi ki, arxasınca qaça-qaça getdim, yolun yarısına qayıtdı, qucaqladı məni. Yadımdan çıxmışsa nə deyir, o qədər deyir, balacasan, cəmatın arasında qarışdın deyir. Ya, görmədim sən, yadımdan çıxdım. Qaça-qaça getdim arxasınca, yolda qucaqladı. Dedi, ehtiyatlı ol, özündən müqayyət ol, atam cildən. Bir dənə xatirə onun videosu, dostu çəkib avtobusa minib gülə-gülə getdiyi videosu. Aysının oğluna zəng eləyib, deyib ki, Rəşad. Anamı, bacımı sağa tapışıram. Bu da zarafat eləyib, deyib, sən gəlincə onlara baxaram, deyib, mən zarafat eləmirəm. Mən gəlməyəcəm. O məhəbbət əl sevgidən əzəl edin, keçdi şirin. Deyib, anam, bacım, sağa amınat. Mənim bacıma qardaşlıq elə. Da deyib ki, yaxşı eləyəcəyim, amma Səbuh özü qoru. Deyib ki, mən söz vermişəm özümə, torpaqlar alınmalıdır. İki gündən, üç gündən sonra, onlar döyüş bölgələrindən sonra gəldi də. Onun yoldaşları vardı ki, telefonla əvvəl telefonla danışanda, onlar deyirdi ki, bu Səbuhu çox can atır da döyüşlərə, döyüşlərdə qabağa can atır, qabağa can atır. 23-dən sonra dedi ki, 5-6 gün zəng eləyə bilməyəcəm. Mən də 5-6 gün gözlədim, zəng gəlmədi. Ondan sonra haradasa təxmini bilmirəm, neçəsi idi. O nömrədən, həmişə zəng elədiyi nömrədən zəng gəldi. Mən astım telefonu ki, Səbuhi nə var, nə yox? Dedəm, Səbuhi deyil, Səbuhin əsgər yoldaşıdır. Onlar qalxdılar yuxarı, biz düşmüşük aşağı, telefon tutmur burada. Axırıncı dəfə danışanda ayın 23-üydü danışdıq. Belə səsi başqa cür gəlirdi. Elə bir ki, dolmuşdu belə, nə bilim, səsi həmin kimi gəlmirdi. Anlaşıb qutarandan sonra dedim ki, nəsə orada vəziyyət başqadır. Səsi həmin kimi gəlmir, ata. Ondan sonra zəng gəlmədi, biz düşdük axtarışına, ayın 4-ü bizə məlumat verildi ki, şəhid olub Laçın istiqamətində. 5-i gətirdik, apardıq, dəfn elədik. Bir saatin içində dedilər ki, şəhid olduğunuz. Əlamətləri, məsələsi, atası aldı, belə-belə, gördüm atası danışa bilmir, özüm aldım. Özüm aldım əlamətlərini, dedim. Dedim, idmançı olub, qulağın dəyirliyi var, burnun sınıqdır. Onun üzündə çapığı var, yan tərəfində qara
dalı xalı kimi xalı var. Onun arxasında xalı var. Belə əlamətlərindən özümə dedilər ki, hə, o da. Boynundakı sepi açanda əmsi oğlunun yanında ki, bunu açıblar. İnansız, həkim ekspert özü məhəddəl qalıb yazıb, Sədoğov Səbuhi Rövşənoğlu şəhid, arxasından da şəhid sözü yazıb. Füzuli rayonu Əhməd Bəyli kənd qəbirstanlığında dəfn olunub. Heç ilə gecə ilə saat 12 idi, neçə idi, gətdilər evdə, tezdən öndə götdülər. Quş kimi quşdu getdi. Füzulidən başladı döyüşlərdə, Füzuli döyüşlərindən düz. Qubatlı, Zəngilan, Cəbrayıl, Zəngilan, Hadrut döyüşlərində iştirak eləmişdi, elədi. Bütün döyüşlərdə demək olar ki, iştirak eləyirdi. Bu yaxınlarda qardaşım da Vətən uğrunda ordeni ilə tərtif olundu. 2783 şəhidimizin sırasında mənim də qardaşımın adı var. İdmançı idi, əvvəl idmanla məşğul olurdu. Onu zal işlədirdi də, idmançı tələbələri var, görəcəksiniz orada şəkillərdə. Tələbələr yetişdirib bir neçə dənə çempionlar olub da onun tələbələrindən. Son zəngdə onun koftasına da yazdım, sarışqasına yazdım. İndi baxırıq koftanın sarışqanı çıxardanda ki, üstünə nə yazmışıq. Bacısı yazıb ki, o gün olsun sən kəşfiyyatdan gedəsən, arzusuymuş da, indi uşaq. Nə deyim, mən də yazmışam vətəna, xalqa, millətə, xeyirli evlad varsan, arzudan arzuda, bütün arzulara çatasan. Becədə yuxumda görmüşəm, deyir ki, mama, mən səni onun üçün çox istəyirdim, sən mənə anamı tək qoymamısan. İndi ancaq üstümdə istəyirəm nəsə saxlayım, boğazımdakı sepidir ki, onundur, əynimdəki kofta istəyirəm üstümdə nəsə. Hər deyim ki, onun yanında hiss edeyim.